klinikada yeni doğum şöbəsi, öz rahat palataları, doğuş salı, yeni doğulmuşlar otağı və qayğı keş personalı ilə hamilə xanımların yolunu gözləyir. Analar və körpələr həyatının ən xoşbəxt anını burada yaşayır. Doğuş və keysəriyyə əməliyyatı peşəkar mama-ginekoloqlar, reanimatoloqlar tərəfindən aparılır. Əziz hamilələr, körpənizin sağlam olmasını, doğuşunuzun əziyyətsiz, travmasız keçməyini istəyirsinizsə, layiq olduğunuz yeri Vital Doğum Evini seçin. Gördük sizi. Bir daha nəzərinizə çatdırım. Vital Klinikanın rəhbəri mama ginekoloq Afaq Məcidova bugün yenə də studiyamızdadır. Doktor, biz bugün uşaq salmadan danışmaq istəyirik. Yəni hamiləliyin erkən dövründə uşaq salmaya səbəb nədir? Çünki hamiləlikdən söhbət edirik, müxtəlif problemlərə toxunuruq, amma bugün istəyərdim bu problemi əhatəli danışaq. Buyurun. Çox aktual sual vermişsiniz. Yəni bugünkü gün bizim hamilə xanımlarımızın, hamilə olanlarımızın demək olar ki 15-20%-ında uşaq salmalar baş verir. Və bu uşaq salmalar, mən çox təəssüflə deyirəm ki, bəzən olur ki, bir dəfəyə yox, dalbadal bir neçə dəfə təkrarlanır. Artıq adət almamış olur. Belə olan halda biz ona adəti düşüklər deyirik. Hamiləliyin 28-ci həftəsinə qədər, əgər hamiləliyin inkişaf eləməyib, yarı yolda qalarsa deyək, belə desək, öz başına düşüklər, hamiləlik pozularsa, bu öz başına düşük hesabı olur. Öz başına düşüklər hamiləliyin erkən devrində, bir də biraz gecikmiş devrlərində baş verir. Fərqi yoxdur. Hər hansı bir devrdə hamiləlik pozulma ilə nəticələnirsə, bunlara ola bilər ki, səbəb eyni faktor göstərilsin. Bəli. Hamiləliyin erkən düşüklərini mən bir balaca geniş demək istəyirəm. Demək, bəzən olur ki, Çünki nədən əmələ gəlir? Hamiləlik zamanı, hamiləlik baş verdikdə embriyonun yaşadığı mühit ona uyğun olmadıqdə, o normal orada qida ala bilmədikdə və inkişafını orada davam elətdirə bilmədikdə inkişafdan qala bilər. Və bu müxtəlif səbəblərdən olur. Birinci, biz buna genetik səbəblərdən danışaq. Genetik səbəblər dedikdə biz irsi xəstəliklər nəzərdə tutmalıq. Bəzən olur ki, xarici faktorların, təsirindən valideynlərin orqanizmində mutasiyon dəyişikliklər baş verir. Məsələn, xarici təsir deyilmək nəzərdə? Xarici təsirlərdən, infeksiyalar demək olar ki, ana uzun müddət infeksiya keçirmişsə, radiyasiya Yəni, mutasiyon dəyişikliyi varsa bu genetik deyil. Bəli, bu genetik hesab olunmur. İrsi xəstəlik, genetik olur, genetik problemdir, amma Bəzi hallarda olmur. İrsi xəstəlik daşımır. Yəni, hər hansı bir nəsildə olan bir xəstəliyin vaxtdan sonra üzə çıxması bu irsi xəstəlik hesab olunur. Tutaq ki, şəkər xəstəliyi irsi hesab eləmək olar və yaxud down irsi hesab eləmək olar. Amma genetik mutasiyon dəyişikliklər olduqda bu artıq xarici faktorların təsirindən olur. Radiasyon şüalanmalarda, ekoloji faktorlarla təsir eləyə bilər. Yəni, uzun müddətdə eyni faktor orqanizmi gücüqlandırır, orqanizmdə hücərə səviyyəsində dəyişikliklər mələ gətirir. Bu da döldə öz əksini tapmış olur. Hansı müddətdə onun öz əksini tapdırır? Yəni, hansı müddətdə bu təyəcəndir? Uzun illər istifadə olunan, tutaq ki, narkotik zərərli maddələr, anlar qəbul edir uzun müddət. Artıq bu orqanizm dəyişir, normal embriyonun dölün əmələ gəlməyini həyata keçirə bilmir. Döl sanki yaşayış uğrunda mübarizə deyilən bir bioloji anlayış var ki, bu anlayışda orqanizm möhkəm olan döllər bunlara davam gətirə bilirlər və öz həyatlarını axıra qədər başa çatdırırlar. Lakin zəif olduqda embriyon, orqanizm zəif olduqda hansı ki, valideynlərdə həmin dediyim problemlər var, onda döl orada öz inkişafını axıra qədər davam etdirə bilmir və yarımçıq pozulma ilə nəticələrdir. Bu pozulma hansı müddətlərdə olur? Bu müddətlər müxtəlif olur. Hamiləlik baş verdikdən sonra hətta döl yumurtası boruda olan zaman bu pozulma baş verə bilər. Yəni, boru şaxtalması deyilir buna, boru abortu deyilir. Bu zaman döl qarın boşluğuna düşmüş olur. Amma bəzən də uşaqlıq boşluğuna yapışdıqdan sonra döl Orada inkişaf eləməyə başladığı 2-3 həftəsindən başlayaraq 27 həftəyə qədər bu müddət ola bilər. İlk həftələrdə, 3-4 həftədə ola bilər ki, döl inkişafdan qalsın və yaxud da döl uşaqlığın divarından qopsun,
uşaqlıqdan xaric olsun. Ola bilər də 7-8 həftədə, 27 həftəyə qədər hər bir zaman bu hadisə baş verə bilər. Bir şey xatırladım ki, xanımlarda adəti düşük olduqda, adətən bunlar həmişə eyni vaxtda təsadüf edir. Bəzən 8 həftəyə qədər döl inkişaf edir, 8 həftədən sonra uşaq salma baş verir. Və yaxud da 12 həftəyə qədər, bəzi xanımlarda 20 həftədə, 18 həftədə, belə hallarda müxtəlif devirlərdə olur və adəti düşüklər, adətən düşüklər eyni vaxtda təsadüf edir. Yəni, həmin zaman üçün. Uşaq salmaların səbəblərindən demək nələr olur? Birinci, dedim bu genetik faktorları. İkinci, uşaq salmaya ən çox son zamanlar səbəb olan infeksiyalardır. Təbii ki, bu da genetik, bu da xarici faktorlardan hesab olunur. Bu infeksiyalar həm cinsi yolundan keçən infeksiyalardır və həm də qanda olan, hamilə olmayan zaman patogen vəziyyət almayan mikroblar var ki, onlar təsir edir. Bu qanda olan mikroblara toksoplazma, megalovirus, gerpislər, rubella, brucella, ən çox megalovirus viruslardır ki, virus mənşəli mikroblardır ki, bunlar ana bətnində, ana hamilə olmadıqda heç bir problem yaratmır xanım sağlamlığında və özünün tam sağlam bir o qədər hiss eləmir ki, mikrobu var, infeksiyası var. Bəli, hətta hamilə olduqda belə bu infeksiya anaya mənfi təsir göstərə bilən bir amil üzə gətirir. Amma üzərinə yük düşəndə əks olunur. Amma hamiləlik baş verir, hamiləlik baş verdikdə artıq bu mikroblar patogen hala keçərək hamiləliyə maneçilik törətməyə başlayır. Və dölün qidalandığı mühiti, dölü zədələməyə başlayır. Dölü infeksiyalaşdırır. İnfeksiyalaşma zamanı qanın dölün yaşadığı mühitdə mühit dəyişir. Yəni, asidoz, türk mühit alınır ki, bu mühitdə döl yaxşı inkişaf edə bilmir. Və yaxud dediyim kimi, hansı yumurta hücərələri daha davamlı, dözümlüdürsə, onlar bu mühitdə bəzən inkişaf edirlər. Yəni, kroniki oksigen aclığına tabi olaraq inkişaf edir və inkişafını axıra qədər başa çatdırırlar doğuşla nəticələrində. Amma bəzən çox zaman ki, bunlar düşük olmur, doğulur, belə uşaqların çoxunda xəstəliklər olur. Bəzən qüsurlu doğururlar, aydın gözə çarpan qüsurlar. Belə bir faktor demək istəyirəm, bugünlərdə heç bir 10 gündə bundan əvvəl bir xanım bizə müraciət eləmişdi, amma mayinə olmadı bizdə. Ancaq doğuşa gəldi. Gəldiyi müddətdə bir dəfə ultrasəs mayinədən keçdi. Bu ultrasəs mayinə, mən onu qeyd edeyim ki, hamiləliyin son ayında döldə olan defektləri göstərmir. Döldə olan defektləri göstərir hamiləliyin 24-cü həftəsində. Ən yaxşı 26-cı həftəsində döyünün ürəyində nə defekt varsa, beynində nə defekt varsa, bunu daha aydın görmək olur. 24-cü həftəsində? Bəli, bu, bax, 6 ayında. Amma axırıncı doğuş çatan vaxtlarda bu qüsurları aydınlaşdırmaq olur. Və qanın mayinələri hamısı demək olar ki, normal çıxmışdı və xanıma da hər şeyin normal olduğunu deməməyə haqqımız yoxdur. Yəni, qan mayinələriniz aid olan, doğuşa aid olan mayinələrdən danışıram. Normaldır, təbii ki, o zoo infeksiyaları, başqa infeksiyaları görə analizlər girməmişdir. Uşaq doğuldu, tam sağlam. Və doğulandan sonra mayinə olundu, uşağın ürəyində küy eşitildi. Ekokardiografiya olundu, uşaqda çox ağır ürək patologiyası, qüsuru var. Yəni, bu qüsurla doğulan uşaqlar, diri doğulsalar belə, bunların sonra yaşamaq vəziyyəti olmur. Yəni, uşaqlar qala bilmirlər həyatda. Biz çox təsirin deyirəm ki, onu konsilium eləmək üçün bəzi yerlərə müraciət edirik, amma heç bir köməyimiz dəymədi. Burada çatmayan nə idi? Çatmayan burada o idi ki, valideynin bətnində yetişdirdiyi uşağın qüsurlu olmasından xəbəri yox idi. Əgər bu 24 həftədə, 25 həftədə, 26-cı həftədə həkimə müraciət edərsə, ultrasəs mayinədən keçərsə, ona deyərdilər ki, doktor mayinə və yaxud fetal ekokardiografiya olunardı və ona deyərdilər ki, sənin bətnində yetişdirdiyi dölün ürəyində qüsur var və o bunu anlayardı vaxt keçdikcə. Birdən-birə təbii ki, uşaqda qüsur olması, doğulan uşağı sağlam, gözəl, qəşəng olması və birdən-birə bu uşağın daxilində belə bir ağır qüsurun olması stres valideyn üçün. İkinci, buna bir misalda başqa çəkmək istəyirəm, valideynin bilməyinə görə deyirəm. Digər bir xəstəmiz bizim bir neçə ilim ondan qabaq olmuşdu, bunun adından tam deyəcəm. Demək, 26-cı həftədə bizim həkimimiz mayinə elədi, ürəyində uşağın qüsur var. Valideynlərə dedik ki, birinci hamiləliyidir bunlar. Dedik ki, uşağın ürəyində qüsur var və uşaq doğulana qədər yaşayacaq, doğulanda da yaşaya bilər. Yəni, nəfəs almağa başladıqda uşaqda problem yarana bilər. Bunu valideyn bildi, hamısını bildi. Bir müddət, bir dəfə təsadüfən
bir doğum evinin baş həkimindən söhbət edən zaman dedi ki, sizin bir xəstəniz gəlmişdi bizə, bizdə doğdu. Uşaq dedi, çox gözəl doğuldu. Doğul, çıxan kimi uşaq, anadan olan kimi başladı ağlamağa, qışqırmağa, rəngi zadı gözəl. Amma iki saatdan sonra uşaq döyərdi və tələf oldu. Bunu əvvəlcədən proqnozlaşdırmışdılar. Deyir, biz bilmirik nə var da, bunları valideyn deməyib uşağın ürəyində qüsur var. Çox deyir, ağır oldu bizə bunu valideynə demək. Nə deyək, bu nədən öldü, niyə birdən-bir öldü? Axı biz biraz periferik, həkimdə görmək daha periferik doğum evində olmuşdu bu hadisə. Onlarda həmin dəqiqə yox idi heç nə. Fizioloji doğum evində olmaya bilər, bu təbii bir haldır. Deyir, çox çətinliklə deyir, mən özüm gəldim. Baş həkimin özü də akşer ginekologdur və çox savadlı həkimdir, bəli. Deyir, mən valideynə deyir, çağırdım, dedim ki, mən çox təsirlən deyirəm, daha uşaq birdən-birə tələf oldu, amma nədən başa düşə bilmədim? Deyir, heç bunlar bizə reaksiya vermədilər. Heç belə sakitcə qarşıladılar mənə. Bilirdin axı, ona görə. Heç nə deyir, mənə demədilər, mən deyir, çaşdım. Bunlar niyə mənə qışqırmadılar, niyə mənə döymədilər, niyə mənə təqqir eləmədilər? Axı, mən bunlara belə bir xəbər vermişəm. Deyir, nənə yaxınlaşdı, mənə deyir, doktor, biz onu bilirdik. 11-6-7 ayında biz maniyə elətdirmişdik, filan həkim maniyə eləmişdi və demişdi bizə uşağın rəyində qüsur var. Sadəcə gözləyirdik, kismət Allahındır. Bəs elə kəskin diaqnoz qoyanda ki, hə, həqiqətən bu doğulana müəyyən müddət sonra sağlam qalmayacaq. Belə olan hallarda məsləhət görülür ki, bu hamiləlik sonlansın? Yox, belə olan halda həmin valideynlərdən götürürəm. Onlar çox həkimlərdə olurlar, çox cərrahlardır. Və qüsur haqqında doğulan kimi uşağı gətirsək, əməliyyat olunsa, uşaq sağ qala bilərmi? Yəni, onu da proqnozlaşdırır. Bu, axırın gələ mənim... Ola bilərlə yaşayıb. Ola bilər, ola bilər ki, hə, ola bilərmi? Həkimlər ona elə qüsur olmuş ki, yəni bu qüsur müalicə olunmayacağını demişlər. Və bu, axırın gələ misal çəkdiyim xəstədə də aortanın stenozu vardı və başqa qüsurlar vardı ki, hansı ki onlar əməliyyatla mümkün deyildi. Yəni, kömək eləmək mümkün deyil. Uşaq salma anlayışını sadə dildə necə başa sala bilərik, doktor? Orqanizm bu bətinində evladı, yəni həmin o dölü istəmir, atır, yəni hər hansısa bir səbəbdən, yəni səbəbini həkimlə bilir. Yoxsa elə istəsə də, istəməsə də, hər nə səbəbdən həkimin yardımı ilə bu burada məcbur şəkildə böyüdülməlidir. Yəni, uşaq salma sonlana da bilər, yəni uşaq salmadan. Bəli, hamiləlik saxlamına görə... Bu anlayış biraz qaranlıq qalır adama ki... Bir balaca bundan danışım. O, ana öz bətnində qəbul eləmədiyi bir şey var ki, bu rezus konfliktdə olur. Yəni, ananın qanı mənfi olur, uşaq ana qanını yox, atanın qanını götürərsə, rezun nisbət olarsa, ana orqanizm bunu qəbul eləmir və rədd edir. Çalışır ki, uşağı daxilindən xaricə atsın. Belə hal rezus konfliktdə olur və ümumiyyətlə, orqanizmin bir xasiyyəti var. Bədəndə yad olan hər bir şeyi rədd edir, qəbul eləmir. Bax, elementar barmağa basan bir tikan çox dərində olur. Müəyyən vaxtdan sonra o çıxır, dəri altına qədər gəlir. Yəni, biz onu nə qədər kəssək, axtarsaq tapa bilmirik. Amma müəyyən vaxt olur ki, o gəlir, bədən özü onu xaric edir. Gəlir dəri altına, hətta dəridən də bizə çıxa bilir. Yəni, orqanizm yad olan heç nəyə qəbul eləmir ömürlük. Döldə yadlaşma necə olur? Dölə infeksiyalar təsir edir və dölü məhv elədikdə. Artıq dörd canlı orqanizm olmadıqda bu bədən üçün yad olur və bədən məcburdur bunu atsın. Əgər atmırsa, bunu bədəndə saxlayırsa, bu orqanizm üçün çox zəhərlidir. Yəni, dörd inkişafdan qalıb uzun müddət ana bətnində qalarsa, bu inkişafdan qalmış, ölmüş hüceyrələr bədənə toksiki maddələr bıraxırlar. Və həmin toksiki maddələr qadının öz orqanizmini zəhərləməyə başlayır, yəni intoksikasiya verir. Belə olan halda çox ağır fəsadlaşmalar, ağırlaşmalar ola bilər. Yəni, qadının qan sistemində problem olar, laxtlanması problem olar. Qadında toksiki zəhərləmədən hərarətin yüksəlməsi, uşaqlığın kəskin iltihablaşması, endometritin əmələ gəlməsi, bədənə infeksiyanın, mikrobun qana keçməsi, septik halın əmələ gəlməsi, yəni çox böyük ağırlaşmaya səbəb olar. Ona görə orqanizm kompensator olaraq özünü müdafiə eləmək üçün məcburdur ki, bu dölü xaricə atsın. Əgər xaricə atılmasa, dediyim kimi ağırlaşmalar olur. Mən bir əndə misal buna çəkim. Buyurun. Yəni, bu çox uzun illər bundan qabaq olmuşdu. 4 həftəlik hamiləlik bədəndə inkişafdan dayanmışdı. 4 həftəlik. Və bunu xanım özünün hamilə olduğunu bilməmişdi. Müəyyən vaxtdan sonra, bir aydan sonra müayinə olunmuş, bəyən şikayətlər olmuş. Məlum olmuş ki, bunun bədəndə inkişafdan qalmış hamiləlik var. Və qadın hamiləliyin təmizlənməsini eləmişlər. Bir xəstəxanada olmuşdu bu. Hamiləliyi bədəndən xaric eləyən zaman, kürətəc eləyən zaman qanaxma başladı. Bu zaman qanaxmanı dayandırmaq üçün mümkün deyil. Qadının həyatı
təhlükədə qalmışdı. Və xanımın birinci hamiləliyi olduğu üçün çox ehtiyatla həkimlər davranmağa başladılar, amma qanaxmanı dayandıra bilmədilər. Məcburiyyət qarşısında qalıb uşaqlığı xaric edirlər, uşaqlığı çıxardılar. Və qadın ömürlük 50 oldu, yəni ana olmaqdan məhrum oldu. Belə hallar çox olur. Ona görə də hamiləliyin erkən devrində, bəzən menstrual sikli gecikdə belə, yüngül ürək bulanmalar, baş əvəmələr olduqda belə, xanımlar mütləq özlərini mayını ilətdirir, hamiləliyin inkişaf edib eləməməsini demək təsdiqləməlidirlər. Doktor, əlamətlərini sadalamağınızı istəyirəm, amma ona keçid almadan, çünki səhərdə mən yenilədikcə səhifəni, Instagram yox, digər internet vasitəsilə bir xanım çox həyəcanlı şəkildə yazır ki, uzun müddətdir artıq bətnimdə ölmüş embriyonun olduğunu deyirlər. Mən hələ də ümidliyəm ki, nəsə, yəni, qanaması yoxdur. Afa xanım nə məsləhət görür? Yəni, hamiləliyə... Embriyonun bədənində ölməsi təsdiqlənibsə. Təsdiqlənib və bu 3 kimi deyir, məsəl üçün hərəkətsizliyi var. Yox. Hal-hazırda... Bunu təsdiqlənibsə, xanım mütləq həkimə müraciət etməlidir. Mən bayaq dediyim ağırlaşmalar hər bir adamı gözləyə bilər. Yəni, bunu bilərəkdən saxlamaq çox ehtiyatsızlıq, çox fəlakətə səbəb ola bilər. Ona görə xanım mütləq həkimə getməlidir. Həkim o embriyonu bədəndən xaric eləməmişdən əvvəl ona müayinə eləməli və profilaktik qanaxmaya qarşı müalicə verməlidir. Həm də iltihaba qarşı müalicə verməlidir. Əgər bu yoxlanılmadan və hazırlanmadan əməliyyat olarsa və yaxud da kürətaj olarsa, həmin xanımda ağla gəlməyən qanaxmalar baş verə bilər. Ona həkim onu müayinə etmək istədikdə imtina eləməsin və hazırlamaq zamanı təklif olunan müalicələr də imtina eləməsin. Bunu mütləq götürmək lazımdır. Sadəcə olaraq təkrar hamilə olması üçün xanım həmin o embriyon bədəndən çıxdıqdan sonra özünün dediyi ifadəni istifadə edirəm, bəli, hə, xaric olduqdan sonra mütləq müalicə almalıdır ki, ikinci hamiləlik, təkrar hamiləlik baş verir. Müalicə alması, o hamiləliyin baş verməsi şifa altında ola bilər. Davam yazır ki, təkrarlanan bir şeydir, deyir. Bir dəfə də olub, bu ikinci dəfə. İkinci dəfə təkrarlanırsa artıq bayaq dediyim adəti bir şey keçmiş olur. Bu daha diqqətli olmalıdır, yaxşı müayinə olunmalıdır və kürətəcdən sonra yaxşı müalicə almalıdır. Əlaqə saxlamaq istəyənlərin nəzərinə özüm daha bir mobil telefonu əlavə etmək istəyirəm. 050-266-10-41. Əlaqə saxlayın. 050-266-10-41. Və Gülnaz xanıma da demək istəyirəm ki, buyursun müraciət eləsin. Yəni, bu dəfərlərlə təkrarlanan uşaq salmadısa, bu problemi aradan qaldırmaq mümkün ola bilər. Allah şəfa versin, nə deyək? Alo. Bəli. Bəli, buyurun. Salam. Salam. Gülnaz xanım. Salam. Mənim sualım doktora deyək. Eşidir sizi, buyurun. Mənim kızım, kız xeylağının turbaları bağlı ola bilər. Ola bilər. İkisi de bağlıdır. Biri polnusu, biri yarıya qədər. Kız xeylağını nədən bilirsiniz ki, bağlıdır turbaları? Onu necə aşkarlamışsınız? Əgər bu ərdə deyilsə, bunu necə aşkarlamışsınız? Qızınız hansı müayinələrdən keçib? Yəni, nəyə əsasən bu diagnoz qoyulub? Ailə qurmayıb da deyirsiniz? Ailə qurdu, yox, ailə qurandan sonra da bilindi. Gördüm, uşaq olmur, rengenə getdi, rengen dedi. Dedik, biri polnusdur, bağlıdır, biri də yarıya qədər. İndiyənə də uşaq yox, olmadı. Demək, keçmiş olsun xanım. Təşəkkür edirəm. Demək, bu bağlı ola bilər. Rengen müayinə göstərə bilər ki, borular bağlıdır. Əgər uşaqlıq borular bağlıdırsa, İndi artıq ekstrakorporal mayalanma, eko deyilən bir süni mayalanmadan istifadə edirlər. Yəni, uşağa qalmaq, hamilə olmaq mümkündür. Amma əgər istəyirsə, hamiləlik baş versin, onda xanım yoxlamaq lazımdır təkrar və boruların açılması üçün uzun müddətli müalicə lazımdır. Yəni, bir il, iki il uzun müddətli. Eyni zamanda müəyyən fizioterapevtik müalicələr var, naftalan müalicəsi var, müəyyən... Şeylər var ki, onlardan istifadə edəmək. Həmçin yaş kriterləri var, yaş mütləq önəmlidir, bəli, yaşda nəzər almaq lazımdır. Günü mayalama təbii ki, bu xanım üçün daha uyğundur. Daha alternativ variantdır. Müraciət etməyinizdə də bir fayda vardır. Doktor, əlamətlərini sadalayardıq da, yəni hansı əlamətləri olanda xanımlar bilsinlər ki, artıq bunlarda uşaq salma təhlükəsi var. Hamiləlik zamanı çox suallar olur, mənim özümə zənglər çox gəlir. Soruşurlar, məndə belimdə ağrı olur, bu normaldırmı? Və yaxud da məndə ara sıra qanlı ifrazat gəlir, bu normaldırmı? Yəni, hamilə xanımda ağrının olması normal deyil. Hamiləlikdə ağrı olmamalı, qətiyyət. 9 ay müddətində olmamalı. 9 ay müddətində qadın ağrı hissiyyatını görməməlidir. Sadəcə genişlənmədi, yəni böyük kimi. Ancaq qarının böyüməsini görməlidir. Ürək bulanmadı, hamiləliyə aid olan əlamətlər olmalıdır. Hamiləliyə xas. Amma ağrı olmamalı.
Əgər xanımda ağrı varsa və ağrı sancı xarakteri daşıyırsa, ağrı olur, ara verir, yenə olur, hərdən birdən gəlir. Bu ağrılar uşaq sağlama təhlükəsinin işarədir. İkinci, xanımda qanlı ifrazatın və döryanın maye ifrazatı, maye ifrazatı olmamalıdır. Əgər xanımdan az miqdarda belə maye gəlirsə və yaxud da qanlı ifrazat çox düzgün miqdarda varsa, bu da işarə edir ki, sizə uşaq sağlama baş verə bilər. Baxmayaraq hamiləliyin hansı yerində. Ona görə ilkin alamət budur, ağrı və qanlı ifrazatın olması. Uşaq sağlamaya səbəb olan faktorlar əgər ekstra genital olarsa, yəni arterial təzyiqin yüksək qalxması, sonra böyrək fəaliyyətinin zəif olması, yəni dilikdə problem varsa, böyrək yaxşı ifadəni öz ifadələri ilə deyirəm, yəni yaxşı süzmürsə böyrək, intoksikasiya ola bilər. Belə olan halda qanda lazım olmayan, dölə lazım olmayan maddələr olur, dölün zəhərlənməsinə səbəb olur, bu da uşaq sağlamaya səbəb ola bilər. Anemiyalar və dünəndə hər dəfə bunu deyirəm, qan azlığının olması dölün inkişafdan qalmasına və dölün vaxtından qabaq xarici olmasına səbəb ola bilər. Başqa gepatitə əmələ gətirən xəstəliklər, kəskin infeksiyalar. Bu yaxında bir nəfər xanımda demək kəskin infeksiyadan sonra dölün birdən-birə 15 dəqiqə müddətində ağrılar başladı, uşaq sağlama ilə nəticələndi. Bir dəfə hərarəti qalxdı, oldu 38, qrip ilə yoluxmuşdu. Hərarət oldu 38, xanım özünü çox narahat edirdi. Və heç 15 dəqiqə keçmədi, zəng elədi ki, doktor 15 dəqiqədir hərarətin qalxıb, eyni zamanda məndə ağrılanır. Bu hərarətin qalxması hamiləli ilə də ola bilər. Yəni, əgər hamiləli inkişafdan qalıbsa, bədəndə infeksiyalaşıbsa, o da hərarət verə bilər. Amma bu xanımda infeksiyanın nə qədər, qrip nə qədər... Başqa faktorlar var. Bəli, belə şeylər hamısı dölün uşaq sağlamasına səbəb ola bilər. Vital Klinikada yeni doğum şöbəsi, öz rahat palataları, doğuş salı, yeni doğulmuşlar otağı və qayğı keş personalı ilə hamilə xanımların yolunu gözləyir. Analar və körpələr həyatının ən xoşbəxt anını burada yaşayır. Doğuş və keysəriyyə əməliyyatı peşəkar mamaginekoloqlar, reanimatoloqlar tərəfindən aparılır. Əziz hamilələr, körpənizin sağlam olmasını, doğuşunuzun əziyyətsiz, travmasız keçməyini istəyirsinizsə, layiq olduğunuz yeri Vital Doğum evini seçin. Türkiyədən dəvət olunmuş məşhur estetik cərrah Vital Klinikada bu günlərdə çətin mürəkkəb estetik əməliyyatlar həyata keçirəcək. Burun və qulaq formasının dəyişdirilməsi, gözaltı torbaların, buxağın, dəri sallanmalarının, qarın farturkunun ləğvi, üz dərisinin dartılması, süd vəzlərinin böyüdülməsi, kiçildilməsi, qaldırılması, bədənin müxtəlif nahiyələrindən piylərin çəkilməsi və piylə doldurulması. Eyni zamanda nəzərinizə çatdırmaq istəyirəm ki, dodaqdan düzgün vurulmayan, xüsusilə də artıq gellər var ki, onları ifrat dərəcədə vurdururlar. Artıq gellərin götürülməsi, eyni zamanda uşaqlarda dovşan dodaq, qurdağız və bir çox rekonstruktiv cərrahi əməliyyatlar həyata keçirəcək. Dünən də vurğuladım, bugün yenə də xatırlatmaq istəyirəm, hörmətli tamaşaçılar. Yəni, cərrah Azərbaycanda məşhur sənətçilərin estetik əməliyyatlarını etmiş və işi çox bəyənilmişdi. Hərçənd ki, bunu bir çox insanlar etiraf etmir. Estetik və rekonstruktiv əməliyyatlara ehtiyacı olanlar varsa, Vital Klinikaya bir neçə gün əvvəl müraciət edə bilərlər. 012-437-52-20, 050-377-44-44. Daha bir elanı nəzərinizə çatdırmaq istəyirəm. Daşından əziyyət çəkən insanlar varsa diqqətlə bizə qulaq assınlar. Siz də Vital Klinikaya müraciət edə bilərsiniz. Öt daşında həkim terapevtin cərrahi müayinəsi pulsuzdur. Burada öt daşının kəsiksiz, ağrısız, qansız, laparoskopik lazerlə çıxarılması mümkündür. Əməliyyatlar aparılır. Öt daşının bu üsulla aparılmış əməliyyatlarından 6-8 saat sonra evinizə gedə bilərsiniz. Ayağa qalxırsınız, yəni aktiv həyata davam edirsiniz. Hətta deyərdim ki, 5-ci gün bu əməliyyat olunan insanlar 1-ci gün iş fəaliyyətinə davam, əmək fəaliyyətinə davam etdirə bilərlər. Yetər ki, ağırlaşmamış müraciət edəsiniz. Yəni zamanında müraciət etməyin özünün bir faydası vardır. 012-437-52-20, 050-377-44-44. Digər bir elanı da daha sonra irəliyən dəqiqələrdə xatırladacağım. Danışanda söhbət arası kəlimə olaraq işlətdiniz, amma bunun açıqlamasını istəyirəm. Çünki təkrarlanan uşaq salmalar da var ki, bu insanlar nə qədər müalicə etsələr də, bilmirəm, bəlkə də həqiqətən bunun problemin adını qoya bilmirlər, dəqiq diaqnoz qoyulmur və ya ola bilər ki, bu insanda necə deyim, psixoloji olsun və insan nə qədər müalicə olsa da, sağlamlığını bərpa etsə də, vərdiş halına salaraq bu uşağı orqanizmdən xaric etməyə məruz qalsın. Belə bir hal yaşayırlar ama... Bir xüsusiyyəti var, fantom onda hallar baş verir. Bunlar nədir? Və orqanizm, tutaq ki, öd daşı xəstəliyindən əməliyyat olur. Yəni, misal gətirirəm. Bəli.
ömür boyu hanım o kadar, ya insanlar o kadar eziyet çekirler, ağrı görürler ki öd daşından azad olduktan sonra onlarda beyinlerinde kalır ki onların sağ tarafında kabrık altı ağrıyıp ve prisif şekilde. Ömür boyu deyir ki mende buram ağrıyor. Veyahut da baş ağrısı olan insan muayene olunur, baş ağrısı geçir, uzun müddetli baş ağrısı görürse o hatta bir patoloji hal olmadıktır. Böyle ona ile gelir ki onun başlarım ağrıyor. Ben böyle bir misal çekirim. Demek ki benim bir yakın adamımda şekerli diyabetten ayağı kesilmişti. Onun hemen ayağı hem ağrıyordu. Ayağı kesildikten sonra dizden aşağıda. Hanım deyirdi ki, mənə elə gəlir ki, topuğum ağrıyır. Həmişə deyir, topuğum ağrıyır. Biz de zarafatla deyirik, sənin topuğun yoxdur, kəsilib sənin topuğun. Şəkər xəstəsidir. Deyir, hə, deyir, nəsə qalıb beynim, mənə elə gəlir ki, mənim topuğum ağrıyır. Bax, ora gəlmək istəyir. Yəni, orqan, topuğum ağrıyır. Yəni, ayaq kəsilmiş, ayaqda topuq yoxdur. Topuq gedir, amma onda elə bir beynində qalıb ki, bunda topuğu, topuğunda ağrı var. Yəni, orqanizm hər şeydə belədir. Yani uzun müddetli devamlı uşaq salmalar olursa tabii ki sinir sisteminden çok atıldı ve hem ona göre deyirəm eyni vaxtda çürük çoxlanır. Həmin hamiləliyi müddətə çatdıqda orqanizm o hamiləliyi saxlamaq istəyir. Ona göre xanımlar adeti düşük olan xanımlar adətən uzun müddətli yataq rejimində olurlar ve həkim nəzarətində olurlar. Düşük salma qorxusu olan kimi həmin dəqiqə həkim müalicəni verir ve bunu hamiləliyi saxlayır. Mən bir şey deyim ki bu hamilələrdə çox dəb olub uşaqlıq boyunda tikişlərin qoyulması. Yəni, uşaqlıq boyunda tikiş qoyulur ki, hamiləlik davam edir. Mən nəzərə alım ki, əgər hamiləlik nə olsun? Hamiləlik saxlamaq üçün uşaqlığın boyuna tikiş qoyurlar. Yəni, uşaqlığın boyunu büzürlər ki, uşaq salma olmasın, uşaq düşməsin. Mən bir şey deyim ki, əgər hamiləlik inkişafdan qalırsa, uşaqlığın boşluğunda bunun təsir edən bir faktor varsa, bu aradan götürülməyibsə, tikiş qoymağın əhəmiyyəti yoxdur. Yəni, bunu biraz diqqətli olmaq lazımdır. İkinci, doğmayan kadınlara tikiş koymağın əhmiyyəti yoxdur. Eğer kadın doğmamışsa, onun uşaqlıq boyunu normal olur, heç bir defekt olmur. Çok nadir hallarda ola bilər ki, uşaqlıq boyunda her hansı bir anomaliya kusur olsun anadan gəlmə. Onda ola bilər, ama bir ucudan bütün hamiləliyi saxlaya bilməyən hanımlara tikişlərin koyulması çok yersiz, mən hesab edirəm. Ona göre böyle şeylerde biraz dikkatli olmak lazım. 21 yaşımda 9 həftəlik hamiləyəm, mədəm ağrıyır, hamile olandan, yani mədəsi ağrıyır. Mədəm yanır, seyrilir, deyir, ilk hamilelikdir. Ola bilər hamilelikdən? Bəli. Hamileliğin bir mədə bulanması, mədənin ağrıması və mədə yandırma, qıcırma ehtiyaclarının olması hamilelik çox xarakterdir. Amma insan onu əzab verən hər şeydən azad olmalıdır. Bunun üçün xanıma məsləhət görülür ki, bu ağrılardan, bu əziyyətdən mütləq müalicə alıb özünü azad edir. Anamın 59 yaşı var, 12 ildir aybaşdan kəsilib, bu yaxınlarda yumurtalığında kistə tapılıb, sulu kistə. Öz-özünə keçib gedəcək yoxsa müalicə lazımdır? Təbii ki, bu yaşda öz-özünə keçmə ehtimalı çox azdır, demək olar ki, yoxdur. Əgər kistə diaqnozu qoyulursa və məsləhət görülür ki, bunun vaxtında problemi çözsünlər. Çözsünlər. 40 yaşım var, biri 15, biri 16 yaşında oğlum var, Allah var eləsin. Son 13 ildir vaxtdan keçmə olmur, bu yaşıma görə qorxuludur. Hamiləlik üçün yox, xəstəlik ola bilərmi? Yəni, hamiləliyi düşünmür. 40 yaşı var. 40 yaşı var. Təbii, bu kəsilmək menstruasiyadan çox tezdir hanım üçün. Amma ola bilər ki, təhlükə yarada bilər? Yox, mayne olmalıdır. Mayne olmalıdır. Mayne olmalıdır, erkən klimaks başlaya bilərdir. Belə narahatlıq verəcək ona. Buyurun xanım, müraciət edə bilərsiniz Vital Klinikaya. Bir daha təkrar edirəm. 050-266-10-41. 10 ayda evliyəm, sitomegalovirus tapılıb, 59-dur. Yoldaşımda hər şey yaxşıdır, hamilə qalmıram. Virustan ola bilərmi? Çox az ehtimal ki, virus onun hamiləliyinə mani olsun. Amma hamiləliyə mani olan faktorlardan bir hesab olmur. Yaxşı olar ki, xanım yaxşı mani olsun və hamilə olmamağın səbəbini başqa cür araşdırır. Burada müəyyən suallar var, qadın özünü götürür, suallar vermək olar, amma belə vermək biraz uyğun olmuyor. Uyğun deyil. Bir il önce işimi insult keçirmişim, tam sağalmışam. İndi ailə qurmuşam. Hamiləlik mənim üçün nə qədər problemlidir? İşimik insult keçirmişim. Tam sağalmışam. Mən hesab edirəm, heç bir problem olmaz. Yəni, ən azından doğuşu keçərlə başa çatdırılmaz. Uşaqlıq borusunun bağlanmasının ziyanı var mı? Doğuşdan sonra. Doğuşdan sonra uşaqlıq borusunun öz başına bağlanması ya bağlatdırılmaz. Yox, bağlatdırıblar herhalde. Ha, ziyanı odur ki, hamilə qalmayacaq. Bəs özü bağlanıbsa? Hər iki halda hamilə. Hər iki halda uşaqlıq borusu bağlıysa hamiləlik baş verir. Ha, yəni başqa orqanizmə zərəri yoxdur, onu bilmək istəyirlər. Alo. Xanım. Salam. Salam, Bayram. Buyurun. Buyurun. Hə,
Həkimi kim sağlamlar? Həkim birinci sağlamlığından ibarətdir ki, vaxtı-vaxtında menstruasiya görən qadında follikul yeşil partlama problemi ola bilər, yoxsa yox. İkinci sağlamlığından ibarətdir ki, 4 ildir artıq ailəliyəm. Yoldaşımda da heç bir problem yoxdur. Borularım açıq. Amma follikul, stimulasiya nəticəsində follikul yetişib çatdı. Amma hamilə qala bilməmişəm. Nədən ola bilər həkim? Follikulu dərmanla qəbul edirsiniz yetişdirmək üçün, yoxsa yox? Bəli, qardaşın 5-ci günündən 10-cu gününə qədər dərman atıram. Sonra dərman onu... nə? Hansı dərman? Klomin. Klomin neçə gün atırsınız? 5-ci gündən aydaşın 10-cu günə gələr. 10-cu gününə qədər? Bəli. 10-cu 5 gündə? Bəli. 10-cu gündə xaragon iynəsi vurdurmuşam 10 milli. Aha. Hə. Ondan da sonra yəni 2 dəfə olub bu stimulyasiya. Amma hamilə qala bilməmişəm. Siz bu stimulyasiyanı nəyə görə verdiniz xanım? Sizə bu follikulun yaranma vəziyyəti yaxşı deyildi ona görə? Yox. Həkim, bilirsiniz, həkim özü dedi ki, əgər bu 4 ildə hamilə qala bilməmişsənsə, bu özümüz nəzarətimiz altında dərman... dərman verək və bunun nəticəsində qəri follikul öz dərmanla yetişib partlayacaq, yoxsa yox. Hə, belə başa düşdüm ki, bu xanımda menstrual sikl pozulmuyor, normaldır, vaxt-vaxtında olur. Yumurtalığa stimulyasiya verirlər ki, yumurtalıq bu ziyanlı bir şey deyil, təbii ki, hər həkim bunu eləməlidir. Stimulyasiya nəticəsində hamiləlik baş vermirsə də, onda xanım, mən hesab edirəm ki, diagnostik laparoskopi ilə etdirməlidir. Ola bilər, onda indi menstrual ocaqlar var, bitişmələr var, onlar Daha dərin maniyyə getməlidir, xanım. Axırıncı yol budur. 10 aydır hamiləyəm, evliyəm, üzr istəyirəm. Hamilə qala bilmirəm, həkim müayinəsinə keçmişəm, heç bir problem yoxdur deyilir. Axırıncı aybaşı keçən ayın 17-si oldu, 20-si bitib, yəni normal aybaşı isə bir həftədir. Problem nə ola bilər? Zəhmət olmasa cavab versin, doktor. Problem çox ola bilər. Təbii ki, xanım infeksiyaları yoxlatdırmalıdır, birinci uşaqlıq yolunda. 10 ayda evlidir, doktor. 10 aylıdır. Bu da tələsirlərsə, 10 ayda evlidir, artıq düzgün təşkil edir. Mən dünən dedim ki, xanımlar ərə getməmişdən qabaq yoxlanmalıdır. Və əslində bizim Əgər 10 ayda yoxlanmıyorsa, bu mütləq müayinə olmalıdır. Uşaqlıq yolu yoxlanmalıdır birinci növbədə. Sonra uşaqlıq, borular təbii ki, lazım olursa da yoxlanmalıdır, yumurtalıq yoxlanmalıdır. Və dəqiq yoxlandıqdan sonra demək olar, nə ola bilər? Problem olmasa, hamiləlik baş verir. Yəqin nəsə problem var. Ola bilər az, ola bilər çox. Amma var. Bir xanım da yazıb, uşağım 7 ayında başında bildi ki, sümük birləşməyib, heç bir aparat 7 ayına kimi göstərməmişdi. Nədən ola bilər? Amma bilməm, doğum sonraki 7 aylığı nəzərdə tutur, bətindəki 7 aylığı nəzərdə tutur. Onun sualı mənə başa düşmədim. Yəni bu sualı biraz daha geniş verin ki... Ola bilər uşaqda, əgər doğulduqdan sonra da uşaqda raxit ola bilər. Bunu belə olan halda bunlar olmur. Amma tədricən müalicə falan ona kömək edir, o bitişmə gedir. Problem olmur uşaqda. Amma 7 aya qədər onun... bilmək olmur ana bətnində müayinə zamanı. Amma ana bətnində 7-yə qədər sümük bitişməmişdir, orada onu bilmək olar. Amma bu da, bilmirəm, mən patologiyanı başa düşəmədim, nə demək istəyir. Sümük olmaya bilər, yəni ya sümük çox aralı ola bilər, bitişməmək... Yəqin ki, irəliyən dəqiqələrdə yazarlar nədir? Ha. 17 yaşım var, 18 olacaq. Yəni, süd vəzləri çox kiçik olduğuna görə narahat olur ki, gələcəkdə ana olarsa süd vermədə problem yarada bilərmi? Onu müayinə eləmək lazımdır. Əgər süd vəzləri varsa, heç bir problem olmaz, yəni verə bilər. Vəz olmaya da bilər? Hə, bəzən olur ki, bu dünən Instagrama qoymuşlar, orada həkimlər, tamam süd vəzi olmayan xanımı. Süd elə olanda kosmetik düzəldirik, kosmetik olunur. Amma süd vermə qabiliyyəti olur. Amma varsa ola bilər. 4 aylıq hamiləyəm, ultrasəs müayinəsində düşmüşəm, hər şey qaydasındadır, qanım mənfidir. Mənfiyə görə şərtdir ki, xüsusi iynə vurdum. Birinci hamiləliydi. Yəqin ki. 4 ay hamiləliydi. Ümumiyyətlə, son vaxtlar bu iynənin vurulması çox öndəmdədir. Ona görə ki, iynə vurulduqda artıq orqanizm yoxlanmalıdır sonra. Əgər antisela yoxdursa, iynə vurulmağı məsləhətdir. 4 dəfə yəni abort ediblər. İkisi normal, ikisi problem olduğuna görə. 2 övladım var, indi qalmıram deyir. Axırıncı hamiləliyi 12 həftəlik olub. Axırıncı dəfə estrogen hormonu qəbul etmişəm. Faydası yoxdur. Yəni bu abortun fəsadı ola bilər. Tam ola bilər abort. Ola bilər. Yoldaşımda ureoplazma, urealitim, litium var. 3 ay müalicə olundu, təmizlənmədi. Əgər hamilə qalsa müalicəyə uşağa təsir etməməsi təmin etmək olarmı? Xahiş edirəm, kəlmələri doğru yazın. Əgər hamilə qalmayıbsa xanıma məsləhət görünür, əri də özdə müalicə olsunlar. Çünki bu infeksiya çox xoşa gəlməyən halları yaradır. Uşaqlarda dediyim kimi qüsurların olmasına, hamiləliyin vaxtından qabaq düşməsinə, inkişafdan qalmasına səbəb olan dölün bətin daxilində ölməsinə gətirib çıxara biləcək bir mikrobdur.
Bunun müalicə olması düzdür, çox çətindir, mürəkkəbdir, amma müalicə olunur. Onu ən azından bir 3-4 kurs müalicə eləməlidir və təkrar-təkrar yoxlanmalıdır. Müalicə öz effektini verir və bu onların sağlamlığına da çox mənfi təsir göstərir. Nəinki uşağa, ona görə cinsi infeksiyalar həm uşağa, həm ananı zədərləyir. Bu da onu müalicə eləməlidir. 2 ildir ailəliyəm, evladım olmur, məni həkimə yönəldiniz. Özü də yaxşı həkimə. Buyurun, Afaq xanım. Vital Klinikaya nömrələri deyirəm, qeyd edeyim. 050-266-1041. Yəni, sonsuzluğun özü də elə çox böyük bir problemdir. Yəni, buna səthi yanaşmaq olmaz. Bunun səbəbini araşdırmaq lazımdır. Dəqiq diaqnoz. Çünki sonsuzluq deyəndə bu, bəzən insanlarda bilirsiniz, Afaq xanım necə anlaşılır ki, hə, sonsuzluqdursa, yəni, heç bir zaman evladım olmayacaq kimi. Mən biraz bu kəlmə ilə razı deyirəm. Mən də həmişə mübarizə eləmişdim əvvəllər ki, bu diaqnoz düzdür, sonsuzluq deyirik, amma bu sonsuzluq deyil, bu son olan bir şeydir və bir müalicənin ki, sonunda evlat gəlir. Anatomik dəyişikliyi olmayan insanların əksəriyyətində sonsuzluq müalicəyə tabi olur və artıq bugünkü gündə süni maylanmaların olması demək olar ki, sonsuzluğa son qoymuş. Ona görə bu kəlməni təbii ki, heç kəs xoşlamır. Amma müalicə olmaq, yaxşı əvvəlcə diaqnoz qoymalıdır. Yaxşı müayinə olmalıdır. Bilinməlidir ki, səbəb nədir? Və səbəb aradan vaxtında götürülməlidir. Alo. Alo. Bəli. Salam. Salam. Yəni, 5 ildə ailəliyəm, yəni hamilə qalıram. Ən çoxu həkim məsləhətindən saxlayanda bir, yəni 4 həftəlik, 3 həftəlik inkişafdan qalır. Yəni, yoldaşım da müalicə olunubdur. Nəsə bir dərman edirlər, amma deyirlər, matqanız ekizdir də. Yəni, onu saxlaya bilmək üçün. Keçir, çox tez-tez keçir vaxtından, amma inkişafdan qalır. Siz onu təsdiqləyən bir şey edir misiniz ki, həqiqətən bu hamiləlikdir? Tezlə də yoxlamışam. O, səhətimə getmişəm, deyir ki, 2 aylıq hamiləlik olur, inkişafdan qalıb. Ultrasiyas müayənə mi təsdiq edib? Ultrasiyas müayənədə olmuşsun mu hamiləlik olduqda? Müayənələrdən keçirəm. O vaxtlar çox stres keçirmişdim, yəni yeni ailə quran vaxt. Qarmonalə demişlər. Sonra həkim nəzarətində qalmışdım, yəni dedilər ki, o qarmonalli problemlər aradan qalxıb, yəni çox müalicələr olur. Salma diqqətlə qulaq asın, xanım zəhmət olmasın. Siz hamilə olanda ultrasiyas müayinə eləmişsiniz mi? Hamiləlik zamanı. Elə bilin, inkişafdan qalıb. Eləmişsiniz, ultrasiyas müayinə deyib ki, hamiləlik inkişafdan qalıb. Bəli. Yəni, hamiləlik var. Bəli. İnkişafdan qalıb. Yəni, deyilir, matqam ekizdir ki, ona görə keçməmişdən öncədən mən dalışda yatmalıyım. Yəni, bunu bilmək istəyirəm. Hanım, İndi də, yəni, başım hərlənir. İnkişafdan qalırsa, yəni sizi ayaq üstə olsanız da qalacaq inkişafdan, arxası üstə olsanız da. Onun səbəbini araşdırmaq lazımdır. Bu düşmür, qalır inkişafdan, yerində durur. Siz özünüz onu sağlayırsınız. Ona görə siz mütləq müayinə olunun və inkişafdan qalmanın səbəbini araşdırın. Çünki yoldaşınızda ola bilər elə problem var, infeksiya var. Siz müalicə olunursunuz, amma infeksiya yerində qalır. Bax, ureplazma, bayaq dediyimiz kimi, xlamidiya, mikoplazma və yaxud da başqa cinsi mikroplar. Qadın müalicə alır, yaxşı olur, şikayətləri keçir, amma təkrar cinsi kontakt zamanı bu xəstəliyə yenə yoxur. Və ikinci dəfə müalicə olmaq daha çətinləşir. Yəni, bugün sadə dərmanlardan istifadə edib onu müalicə ediriksə, ikinci dəfə artıq o dərmanlar həmin mikroplara təsir eləmir. Daha güclü dərmanlardan istifadə eləmək lazım olur. Üçüncü dəfə daha güclü və bəzən elə olur ki, artıq heç bir dərman o mikroplara təsir eləmir. Ona görə müalicə paralel aparılmalı. Yoldaşınız da sizinlə bir yerdə, eyni zamanda. Cinsi qatlaq olmadan müalicə eləməlidir. Çox vaxt yoldaşlarıyla getmirlər. Yoldaşlarınız getməsə, heç o müalicə eləməyin sizə əhəmiyyəti yoxdur, mənası yoxdur. Çünki sizin o mikroba daha güclərinə, daha mikroba dərmana davam gətirənlərə rast gələcəksiniz. Ona görə xanım, yoldaşınızla bir yerdə müayinə olun və müalicə eləyin. Arxası da yatmağın heç bir sizə kömək olmayacaq. Ancaq müalicə eləmək lazım. Yəni, hər iki infeksiya daşıyıcısı və ya deyək ki, biri infeksiya daşıyıcısı digər patoloji bir halla üzləşən insandırsa, bu cütlükdür, ailədir və ortada hamiləlik yoxdursa, döl yaranmırsa və yaranıb inkişafdan qalırsa, uşaq salma ilə nəticələnirsə, burada bir tərəfli, doktor dediyi kimi, mən də istəyərdim təkrar edeyim, bir tərəfli müayinənin, müalicənin heç bir effekti olmayacaq. Hərçənd ki, biz klinikalarda çəkilişlər eləyəndə də görürük ki, daha çox üstünlük verilə qadınlar özləri gəlirlər və bir çox həkimlər kör-k
korane paralel olarak hayat yoldaşına da dermanları tövsiye edir ki, hə, və təqribi olarak, təxmini olarak nəzərdən keçirir, prognozlaşdırır ki, bu varsa səndə, deməli hayat yoldaşında da bu var deməkdir. Əslində bu doğru bir şey deyil. Yəni, hər iki tərəf dəqiq müayinə olunsa, müalicə alsalar, sonsuzluğa müəlli gəlir ki, bir dəfəli yox deyə bilərsiniz. Doktor, başqa nə vurğulamaq istəyərdiniz? Yəni, daha çox insanları bugünkü gündə uşaq salma ilə bağlı, düzdür, biz nə qədər bu dediyiniz genetikanı vurğulasaq da, mutasiyanı vurğulasaq da, ən çox bu qan mənfi olması rezus amilini rahat eləyir. Mən deyim ki, rezus qan mənfi olmaq patoloji hal deyil. Bu, deyil. Normal bir insandır. Yəni, hər insandan müəyyən faizində qan müsbət, müəyyən faizində qan mənfi ola bilər. Və bunu patoloji hal kimi qiymətləndirmək də düzgün hesab olunmur. Sadəcə olaraq, demək, rezus mənfi olan xanımlar çox diqqətli olmalıdırlar nədə? Əvvəla, abortlar etməməlidirlər, düşüklərə getməməlidirlər. İlk növbədə hamiləliklərin dalbadal doğuşla nəticələndirməlidirlər. Belə olan halda onlara nə əlavə iynə vurmaq, nə əlavə müalicə heç nə lazım olmur. Amma birinci dəfə ki, onların hamiləlikləri zədələnir, düşüklə nəticələnir, onda problem yaşaya bilərlər. Yəni, xanımlar dalbadal doğduqda, hamiləliyi normal fizioloji başa çatdırdıqda, bunda problem yaşamadı. Sadəcə təşvişə düşməsinlər. Təşvişə düşməsinlər. Vacib olan məqam bu. Vacib olan, bir də abortları uşaqlar, tamam, onlar nə qədər evlad istəyirlərsə, o qədər uşaqları tamamlasınlar, sonra yerdə qalanlarını qarşısına alsınlar. Və mən bir də onu demək istəyirəm ki, bu uşaq salmaların qarşısını almaq üçün, eybəcər qüsurlu uşaqların doğulmasının qarşısını almaq üçün nə etmək lazımdır? Toydan əvvəl mütləq müayinə lazımdır. Yəni, hər bir qadın, xanım, toydan əvvəl, hər bir kişi nəsli toydan əvvəl özlərini müayinə etdirməlidir. Və onlarda sonsuzluğa səbəb olan bir faktor aşkarlanarsa, uşaq salmaya səbəb olan bir faktor aşkarlanarsa, istər qadında, istər kişidə, hər ikisi toydan əvvəl yaxşı olar ki, yaxşı müalicə alsınlar, özlərini sağlamlaşdırsınlar, sonra ailə həyatı qursunlar. Bəzən olur ki, xanım özündə xəbəri olmur, müayinə olunmur, ürək qüsuru olur. Belə qüsurla insanlar 35-40 yaşına qədər yaşaya bilərlər. Təsadüfi müayinə zamanı başa düşərlər, ürəklərində qüsur var. Və ərə getdikdən sonra hamilə olurlar. Hamiləlik müddətində də ürəklərini yoxlatdırırlar. Gedirlər doğuşa, doğuş zamanı alır göstərməsin. Elə bir ağırlaşma olur ki, bundan həkim də peşman olur, xəstə də peşman olur. Heç bilə də bilmirlər nədən olur. Ürək qüsuru axıra qədər gəlir, amma doğuş zamanı bundan doğuş olmaz, keçəli olunmalıdır. Yəni, ən azından onu bilməlidir ki, müayinə olmalıdır, ürəyini yoxlatmalıdır ki, bu doğa bilərmi özü, yaxud keçəliyə mi gedər? Belə şeylərə biraz diqqətli olmalıdır, insanlar özləri marifli olmalıdırlar, öz sağlamlıqları da yoxlamalıdırlar. Bətnində evlad daşıyır və doğanda onda problem ola bilərmi? Əgər həkim ona deyirsə, get ürəyini yoxlatır, yoxlatdırmalıdır. Əgər həkim ona deyirsə, görməndə problem var, get göz həkiminə getməlidir. Çünki doğuş zamanı bunlar hamısı ona problemlər yarada bilər. Təşəkkür edirəm. Vital Klinikada bugün hər hansı endirimlər, güzəşlər var mı? Gözlənilir mi? Bizdə həmişə endirimlər, güzəşlər var. Bugünkü gün terapeutimizin müayinəsi, cərrahlarımızın müayinəsi, hamilələrin müayinəsi, yəni tam ödənişsizdir. Çalışırıq nə qədər imkanımız var bayramlarda. Göz həkimin neçə vaxtlardır pulsuz müayinə. Mən deyərəm, yüzlərlə xəstə pulsuz müayinədən keçmişdir. Ən çox yaşlılar buna ehtiyacı var, uşaqların buna ehtiyacı var, göz problemlərini. Ona görə göz həkimimiz yorulmadan yay işlədi. İndi artıq bir-iki həftə məzuniyyətə gedəcək, sonra gəldikdən sonra yenə biri payız ayında da bəli, qocalara və uşaqlara pulsuz müayinələri, göz müayinələrini edir. Hamilələrə də həmişə mən pulsuz müayinələməyə hazıram. Nə zaman gəlsələr, mən də Səltənət xanım da pulsuz müayinələrini edir. Həkim neuropatoloq bel, ayaq ağrıları zamanı təhlükəsiz və uzun müddət təsir edən medikamentoz blokadalar edir. Mən dünən də bunu vurğuladım. Və istəyərdim ki, Vital Klinika təşrif buyuran Rusiyadan gəlmiş ali təhsilli həkimi qəbuluna yazılasınız. Eyni zamanda xatırladım ki, uzun müddət əzab verən ağrılardan əziyyət çəkənlər varsa, sadəcə bir iynə ilə uzun müddətli blokada salınaraq, yəni ağrılar aradan götürülür. Telefon nömrələrini xatırlatmaq istəyirəm. 012-437-5220, 050-285-9535. Mən təşəkkürümü bildirmək istəyirəm. 8-dən 9-dan sonra eləsinlər. Sizə 8-dən 9-dan sonra. Çünki gününüz mən işləyən çox məşğul olurum. Bəzən gecə də məşğul olurum, söz yox. Amma çalışıram, 12-dən sonra onların cavablandırım. Təşəkkür edirəm, gəldiyinizə görə. Apaq, hamısı yolunuzu səbirsizliklə gözləyəcəm.